Kiram bəy, bu problem haqqında danışın. Bu nədən sökdülər sokağın işçiləri? Səbəb nə idi? Demə bizim bu hasarımızda 14 ildir tikilir. Hasarda çatlar yaranmışdı. Hasarı biz təzədən o çat yerlərinə görə 3 daş, 5 daş aşağı elədik ki, təzədən tikək. Hasarı tikməyə başladıq. Dünən də özləri gəlmişdilər bura. Bəzi nümayəndələri, növbə rəisi ilə bir yerdə dedilər ki, bəs sokağın mühafizə xidməti, turbaların budur, kəmərlərin mühafizə xidməti rəisi var, Rahim müəllim. Təzə gəlir, Rövnəq Abdullayevin qohumudur, Naxçıvanlıdır. Və bəs onun razılığı olmalıdır ki, siz bunu tikəsiniz. Biz də bunu başa saldıq. Çünki bu evin sənədləri, küçələri, hər şey var. Yəni bütün çıxarış sat sənədləri bizdə mövcuddur. Biz onları elədik hamısını, yəni təqdim elədik. Lakin təəssüflər olsun ki, onlar bizə burada bir söz demədən getdilər, amma qayıdışlarında gecə qayıdıblar, mən evdə olmayanda. Hasarı dağıdıblar və çıxıb gediblər. Mən də səhər çağı gəldim, gördüm, hasarı təzədən bunlar dağıdıblar. Sonra müraciət elədim bunların mətbuat xidmətinə, İbrahim Əhmədova, Sokarın mətbuat xidmətinin rəhbəridir. İbrahim Əhmədov da bildirdi ki, onların heç bir ixtiyarı yoxdur, qanunsuz olaraq gəlib kiminsə tikintisini söksünlər. Çünki bir ikinci bir tərəfdən də bu qanunlu bir tikintidir. Dövlət Əmlak Komitəsinin bizə təsdiq etdiyi çıxarış var, hər bir sənəd var. Amma buna baxmayaraq, yəni bunlar qanunsuzluq eləyir. Hətta yuxarı məhəllələrdə körpə uşağın yanında atasını döyüblər. Bu, yəni bu yeni rəis gələndən sonra istənilən halda qanunlara məhəl qoymur. Özünü Rövnəq Abdullayevin qohumu sayır və deyir ki, burada qanunlar ancaq mənim tələblərimlə həyata keçirilməlidir. Tələbləri, qaydaları da bəllidir. Yəni, kim ona rüşvət verirsə, kim ona rüşvət təklif edirsə, kim onun tələblərini, yəni ürəyincə onun istədiyi formada həyata keçirirsə, o zaman bu adamın gözləri bədi tikintiləri görmür. Siz buradan da baxa bilərsiniz, çəkiliş edə bilərsiniz. Lab yuxarıda gördüyünüz gibi obyekt tikilir. Obyektlərin heç birinə toxunulmur. Niyə? Həmən o rahib dediyimiz adama rüşvət ödənilmişsə, yəni bunları tikmək olar. Yəni onun gözləri o zaman görmür, kör olur. Reallıq info saytının baş redaktoruyam. Hal-hazırda hamının bütün mediada gedib bu yəqin məlumatınız var. Mənim 7 domen, sahibi olduğum 7 domen bloklanıb. Bu da Sokarın rəhbəri Rövnəq Abdullayev, onun vice prezidentləri Mikail İsmailov və digərləri haqqında gedən yazılarla bağlıdır. Çünki onlar dövlət vəsaitinin küllü miqdarda mənimsənilməsi ilə bağlı faktlar var və faktlar ictimailəşib. Bugün kifayət qədər əlimizdə əsaslar var ki, bu şəxslər hansı işlərlə məşğuldur, dövlət vəsaitini necə talayırlar və bu faktları biz işıqlandırdığımız üçün bizim saytlar ölkədə girişi bloklanır. Və təbii ki, Rövnəq Abdullayevin qohumunun bura təyin olunması, bu kəmər mühafizə xidmətinin rəisi təyin olunması bu məsələlərdə Rövnəqin hüquqlarının güya qorunması kimi nəzərdə tutulub, bizim hasarı söküblər. Amma bu heç də bütün hallarda bu mediaya və ya media mənsubuna bir təzyiq kimi qiymətləndirilir. Biz də dövlətin rəsmi orqanlarına, Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə, eləcə də 102 xidmətinə müraciət eləmişəm. Amma təəssüflər olsun ki, 102 xidmətindən bayaq gəlmişdilər, deyirlər ki, Sokarın adı olmasız sənin təqdim elədiyin ərizədə. Mən başa düşmürəm, Sokarın adı olsa, yəni burada qanunsuzluğu həyata keçirən Sokarın, biz onun adını yazmamalıyıq və kimin adını yazmalıyıq. Digər tərəfdən də əsas məsələ bugün odur ki, Rövnəq Abdullayev istədiyi formada ölkə qanunlarını pozur. Onun bu təyin etdiyi buradakı mühafizəçilərin hamısı onun qohumlarıdır, əqrabələridir. Və burada da dediyim kimi istənilən özbaşınalığı həyata keçirirlər. Bu şəxsə də qarşı mübarizə, qanuni mübarizə aparmaqda davam edəcəm. Amma baxmayaraq ki, 7 sayt bloklanıb. Amma yenə də fəaliyyətimi davam etdirəm. Bütün saytlarda, media qurumlarında da baş verən olaylarla bağlı faktlar işıqlandırılacaq. Bir şəxs ki, ermənilərə pulsuz qaz verir. Amma bizim qanuni tikintiləri sökür. İndi baxın, görün, bunlar dövlətə xidmət eləyir, yoxsa biz? Bunlar bugün dövlətə xidmət eləmir. Bugün bunlar dövlətçiliyə qarşı olan şəxslərdir və bunların da əməllərinin ifşa olunması üçün bütün vasitələrdən istifadə olunacaq. Qanun bizə hansı səlahiyyətləri verib, ondan istifadə edəcək. İndi bunu bərpa prosesi dedi. Sakin deyin, sən qanunsuz dişi tapdın.
budur. Dövlət nəmişə bir təhlükəsiz idarə. Vertikal olmalıdır. Öz başıma gəlməm Şaman. Dövlət vertikal olmalıdır. Vertikal daya. Vertikal olmalıdır səni. Yaşmırsan sən yığışdır telefonu. Yox. Nəyə yığışım? Mənim işim deyil. Yığışdırma. Qada qanun sənə xidmət başında çəkir burada. Hə, xidmət başı. Sən gəlmisən zəbr. Mən qışqırırsan. Mənim ixtiyarım yoxdur ona deyəsən. Sənin ixtiyarın var burada öz başasan çıxın deyirsən. Geri qanunu çıxın. Geri qanunudur. Ha, qışqırma geri qanunu aparsan. Qəbul kimi qərarını görsən. Tamam. Qərarları yoxdur, qanunu gəlib qapını sökürlər. Bura çıxarışı var 15 ildir. Onun işi de elə. Qanun var. Qanun da qanunu poza bilməz.